Salam dəyərli şagirdlər, bugündən etibarən artıq sizlərə informatika fənnindən bəzi mövzuların izahlarını təqdim edəcəm. Biz 6-cı sinifdən başlayacağıq, yəni 6-cı sinifin proqramına uyğun olaraq, ardıcıl olaraq bəzi dərslərin, videoların sizlər üçün mən paylaşacağım. Və 6-cı sinif proqramı ilə biz başlayacağıq, bundan sonra isə getdikcə əvvəlcə 6-cı proqramı bitirib, 6-cı sinifin proqramını bitirib, sonra 7-ci sinifə və çox vacib olan hissələrə toxunacağıq. Təbii ki, sizlərdən gələn şərhləri də oxuyacağım. Siz də mütləq lazım olan mövzuları, çətinlik çəkdiyiniz mövzuları videonun aşağısından qeyd edin. Mən də sizlər üçün videolar hazırlayacağım ki, məktəbdə və imtihanlarınızda daha uğurlu nəticə göstərə bilərsiniz. Bilirsiniz ki, informatika son illərdə çox vacib olan bir fən sayılır. Hətta mən deyərdim, ən vacib fənlərdən biri sayılır. Çünki müasir dövrümüzdə biz gündəlik həyatımızı elektron qurğulardan ayrı təsəvvür eləyə bilmərik. Hər birimizin telefonumuz var. Baxmayaraq ki, əvvəllər məktəbdə oxuyan şagirdlərin telefonu olmurdu. Amma artıq gündəlik olaraq siz öz valideynlərinizdən əlaqə saxlamaq üçün telefonlardan istifadə edirsiniz. Həmçinin müəyyən məlumatları kompüterə yazırsınız. Bu da sizin bir növ üstünlüyünüzdür və siz kompüteri artıq 11-ci sinifi bitirəndə müəyyən qədərini bilməlisiniz. Bugün sizlərlə ən əvvəldən başlayacağıq və kompüter nədir, hansı hissələrdən ibarətdir, bunlara toxunacağıq. Və ilk mövzumuz bu başlıq altındadır. Kompüter necə işləyir? Əvvəlcə gəlin kompüterə bir tərif verək və yaxud kompüter nədir? Bu suala cavab tapaq. Kompüter nədir? Kompüterə sadə tərif versək belə deyirik. Biz müəyyən bir informasiyaları kompüterə daxil edirik. Biz daxil edəndən sonra məsələn məlumat yazırıq. Kompüter onu emal edir özündə və ondan sonra biz monitor vasitəsilə onu görə bilirik. Deməli, burada 3 proses oldu. Biz məlumatları kompüterə daxil etdik və ya telefona daxil edirik elektron qurğulara. Həmin məlumatlar orada emal olunur və emal olunduqdan sonra artıq biz onu rahatlıqla görə bilirik. Deməli, 3 dənə əsas mərhələ oldu. Məlumatı daxil etmək, məlumatların emalı prosesi, bir də məlumatları çıxış olaraq biz ən sonda görürük. Və indi kompüterin işləmə prinsipi haqqında sizlərə məlumat verəcəm. Kompüter necə işləyir? Kompüter qeyd elədiyimiz kimi, baxın, bu hissədə qeyd eləmişəm. Giriş qurğuları vasitəsilə əmrləri daxil edirik. Təbii ki, məlumatları hardasa saxlamaq lazımdır. Bir nəfər bizə məlumat verir. Biz o məlumatı nə edirik? Özümüzdə müəyyən dərəcədə emal edirik, düzdür? Onun dediyinlə tamamilə razılaşmırıq ki. Məsələn, müəllimlər bizə deyir ki, yolun uzunluğun bununla tapılır və yaxud sürəti bu düsturla tapılır. Biz də düşünürük onu, biraz qavramağa çalışırıq, yəni emal edirik. Həmçinin onu nə edirik? Yadımızda saxlayırıq. Çünki axı gələn dəfə bizə lazım olacaq o. Biz o düsturdan istifadə edəcəyik. Biz müəllimin dediklərini yadımızda saxlamalıyıq. Deməli, biz həm onu emal edirik, həm də nə edirik? Yadımızda saxlayırıq. Eyni ilə də kompüter. Əvvəlcə kompüterə giriş qurğuları vasitəsilə məlumatları ötürdük. Daha sonra orada yaddaşında saxladıq və prosesor yazmışam. Prosesor qurğunun adıdır. Və bu prosesor tərəfindən artıq məlumatlar emal olunur. Və çıxış qurğuları vasitəsilə də biz onları görə bilərik. Kompüterin çıxış qurğusu, yəni əsas qurğusu monitordur. Monitor vasitəsilə biz məlumatları vizual şəkildə görə bilirik. Baxın, bu monitordur. Biz bunda məlumatları görə bilirik hazırda. Amma tək monitor çıxış qurğusu deyil. Biz ola bilər ki, kompüterdəki məlumatı kağız üzərinə çıxardaq. Kağız üzərinə. Bunun üçün printerlərdən istifadə edirik. Çapa vururuq, kağız üzərinə məlumat çıxır. Və yaxud müəyyən bir səs ucaldıcılardan, toylarda yəqin ki görmüsünüz, kolonkalar olur. Onlar nə edir? Səsi xaricə verir, yəni səsi çıxarır. Bu da çıxış qurğularıdır. Və gəlin indi biz başlayaq giriş qurğularından. Adından məlumdur, giriş və ya daxil etmə qurğuları. Məlumatları kompüterə daxil edən qurğulardır. Daxil etmə qurğularının adları isə bu hissədə mən vermişəm. İndi həmin hissənin altından xətt çəkəcəm qurğuların. Skaner qurğusu. Skaner nədir? Baxın, məndə müəyyən bir kağızda məlumat var. Kağızdadır məlumat. Mən o kağızı kompüterə daxil eləmək istəyirəm. Ona görə mənim iki yolum var. Ya telefonla çəkəcəm, telefondan çəkdiyim hissəni, şəkli atacam kompüterə, ya da nə edəcəm? Skaner qurğusu var. Skaner qurğusuna yerləşdirəcəm şəkli, qapağını bağlayacam.
Qapaq bağlandı, düyməni vurdum. Artıq kağız üzərindəki məlumat xüsusi lazer vasitəsilə kompüterə köçürülmüş olur. Yəni, neynədim mən? Kağız üzərindəki məlumatı bu şəkil ola bilər, mətn ola bilər. Kağız üzərində nə yazırsınız, yazın. Siz bunu kompüterə daxil edirsiniz. Nə vasitəsilə? Skaner vasitəsilə. Deməli, kağız üzərində məlumatı daxil etdim. Bu skaner, giriş daxil etmə qurğusudur. Növbəti gəlir Josip. Yəqin ki, dəyərli şagirdlər, siz çoxlu kompüter oyunları oynamışsınız. PlayStation oynamışsınız, orada futbol oynayırsınız, bir neçə oyunlar var, onları oynayırsınız. Nələr vasitəsilə? Zosiklər vasitəsilə. X var, üç bucaq var, dairə var. Bunlar nədir? Zosiklərdir. Biz o zosiklər vasitəsilə nə edirik? Məsələn, futbolda pası X ilə verirlər, düzdür. Biz o pası X vasitəsilə veririk. Yəni, X-i basırıq, məlumatı daxil edirik kompüterə, elektron qurğuya. Məs bunun vasitəsilə artıq məlumatımız daxil edilir. Zosiki'də yadda saxladıq ki, PlayStation-da istifadə etdiyimiz konsollar və ya Zosik deyirlər. Növbəti gəlir trackball. Trackball mouse-un bir növüdür. Baxın, mouse-un növü məndə hazırda biri var. Bu tam trackball sayılmır, amma mouse-un növüdür. Bu mouse-dur. Mouse-un özü də giriş qurğusudur. Özü də giriş qurğusudur. Baxın, bunun altında belə bir deyircək var. Amma müasir mouse-larda belə bir şey yoxdur. Trackballun mouse-dan digər fərqi odur ki, trackball mouse-un bir növüdür. Burada belə bir aşağıda şarik varsa, dairə varsa, baxın bu hissədə var. Daha yaxından göstərəcəm. Trackballda isə bunun yanındadır. Yəni mən yanındakı dairə vasitəsilə mouse-umun göstəricisini hərəkət edə bilirəm. Bu da mouse-dur. Və ondan sonra bizdə gəlir deməli qrafik planşet. Qrafik planşetlərdə də biz məlumatları qrafik şəkildə təsvir edirik. Əsasən bunlardan rəssamlar istifadə edir. Qrafik təsvirləri, mükəmməl təsvirlər yaratmaq üçün. Qrafik təsvirləri planşet vasitəsilə bunun qələmi də olur, xüsusi qələmi. Qələmlə qrafik təsvirləri çəkirlər və kompüterə ötürürlər. Neynədik? Qələmlə çəkdik, kompüterə daxil etdik. Giriş qurğusudur. Növbəti gəlir sensor ekran. Baxın, bu sensor ekrandır. Niyə görə sensor ekran? Sensor birinci hissiyat deməkdir. Yəni mən əlim vasitəsilə toxunaraq buna müəyyən məlumatları yaza bilirəm. Həm də ekrandır, yəni monitordur ona görə ki, mən burada məlumatları görə bilirəm. Deməli, sensor ekranda giriş qurğusudur. Və gəlirik bu tərəfə, rəqəmsal kamera. Rəqəmsal kamerada deyəndə, kompüterlərimizdə ya özündə olur kamera, ya da biz kamerası yoxdursa kompüterimizin əlavə qurğudur. Alırıq, qoyuruq kompüterə ki, bizim görüntümüzü kompüterə daxil etsin. Tutaq ki, yəqin ki, sizlər hər biriniz keçən illəri proqramlar vasitəsilə dərslər keçmişsiniz. Sizin görüntünüzü kamera, təbii ki, telefonun kamerası. Amma bəzi şagirdlər var ki, onlar kompüterlə qoşulur. Onların xüsusi rəqəmsal kamerası var, görüntünü kompüterə daxil edir. Bunlar oldu ümumi giriş qurğuları və ya daxil etmə qurğuları deyirlər. Deməli, birinci oldu klaviatura, üzərində düymələr var. Klaviaturada düymələr vasitəsilə kompüterə məlumatı daxil etmək üçündür. Mouse-dur, az öncə göstərdim. Skanerdir, kağız üzərindəki məlumatı kompüterə ötürür. Bu da rəqəmsal kamera. Görürsünüz, bax, burada belə bir hissəsi var. Bizim görüntümüz həmin hissə ilə deməli, kompüterə daxil olmuş olur. Giriş qurğuları bunlar oldu. Və ümumi siyahının da adı bu hissədə var. Giriş qurğularından sonra bizdə deməli, gəlir prosesor. Prosesor nə qurğusudur? Baxın, biz dərsin əvvəlində dedik ki, daxil etmə qurğuları məlumatı daxil edən. Bir də məlumatı emal edən qurğu var. Baxın, sizlər üçün burada prosesor, mikroprosesor gətirmişəm. Çox balaca bir mikroprosesordur. Bunun həcmi və ya bunun sahəsi 1 kvadrat santimetrdir. 1 kvadrat santimetr. Bu qədər balaca olan bir qurğu kompüterin bütün işini idarə edir. Və ya bütün emal prosesləri, bax bu balaca prosesor vasitəsilə, mikroprosesor vasitəsilə həyata keçirirsiniz. Görürsünüz, bap balaca qurğu vasitəsilə bütün emal prosesləri gedir. Və emal harda olunur? Əlavə məlumat kimi deyim sizə bunu. Bax, bu üzərində sarı olan register oyuqlarında emal olunur. Buna deyirlər register oyuqları, bəzən də register yaddaş deyirlər buna. Oldu. Sizdən soruşsalar ki, şagirdlər, bu girişdir, çıxışdır, qətiyyən, bu nə giriş qurğusudur, nə də çıxış qurğusudur. Bu emal edən qurğudur, emal. Emal qurğusu məhz prosesor olur. Həcmi də nə qədər oldu? 1 kvadrat santimetr.
Və prosesor barəsində bəzi məlumatları deyək. Prosesor anakart üzərində yerləşir. Mən burada şəklin həmçinin də sizlər üçün bunun əyanı olaraq göstərəcəm. Əvvəlcə burada göstərim, sonra gələcəm bura. Baxın, bu ana lövhənin bu formada yandan çəkilmiş formasıdır. Ona görə sizdə belə müstəvi üzərində yananda bu formada görsənir. Mən də buradan sizə belə göstərəcəm, həmçinin belə də göstərəcəm. Bu artıq anakartın deməli əyanı olaraq görünüşüdür. Və deyəsiz, məlli, mikroprosesor nə adiyyatı var anakartına? Bax, bu mikroprosesor anakartda görürsünüz, xüsusi yuvası var. Bax, bu yuvada yerləşir mikroprosesor. Ha, bu formada xüsusi yuvası var. Və mikroprosesor deməli başqa qurğularda var, amma bu hələ ki sizə lazım deyil. Sizə lazım olan nədir? Sizdən soruşsa ki, mikroprosesor harada yerləşir? Deyirsiniz, anakart. Buna bəzən kitablarda var, xüsusilə 6-cı sinif dərsliklərinizdə var. Buna sistem lövhəsi deyirlər. Sistem lövhəsi. Və mikroprosesorda, bax, bu hissədə yerləşir. Oldu. Növbəti dərslərimizdə, yəni növbəti siniflərdə siz bunları ətraflı keçəsiniz. Amma hələ ki, bunlar sizə kifayətdir. Və görək bir növbəti şəklimiz nədir? Sistem bloku. Bəli, sistem bloku çox ağırdır. Kənan müəllim mənə kömək eləyəcək. Baxın, sizlər üçün sistem blokunu Kənan müəllim kömək elədi, mən də göstərəm. Sistem bloku budur. Bu hissədə də var. Bax, bu hissəyə, içərisində olan hissəyə artıq, qaldırım biraz, bu hissəyə artıq bizim anakartımız daxil olacaq. Kənan müəllim biraz kömək eləsəm mən. Kənan müəllim zəhmət olmasa anakartı bir dənə uşaqlara göstərək. Gəlin müəllim, gəl. Anakart özündə var. Anakart özündə var. Əla. Onda tələbələr görür. Kənan müəllim, göstərin zəhmət olmasa anakartı və mikroprosesoru. Anakartımız burdadır. Aha. Mikroprosesorumuz təbii ki, bizdə burada bir dənə sərinləndirici qurğumuz var, yəni kullerimiz var. Aha. Amma kullerin altında yerləşəcək, yəni bu kullerdir. Kuller bu hissəsini yapışıb vəziyyətdir, təbii ki, bunun altında siz onu tam görə bilmirsiniz, bu anakartınızdır. Və arxasında mənim çevirsə, o port hissəsini, yəni bayaqdan da gördüyümüz o xarici hissələri, yəni burada görə bilərsiniz, yəni xarici qurğulara qoşmaq üçün olan hissələr. İçərisində bu vəziyyətdə qoşulur. Bax, bu da Kənan müəllimin sizlərə hədiyyəsi. Yəni, anakartı sistem blokunun üzərində də biz görə bildik. Təşəkkürlər, Kənan müəllim. Sistem blokunda gördük, gördünüz nə böyüklükdədir, anakartda harasında yerləşir. Və Kənan müəllim əlavə olaraq kullerdə dedi. Kullerdə deyəndə təbii ki, izahat da verdi, soyuducudur bu. Yəni, kompüter çox isinir işləyərkən, təbii ki, onu soyutmaq üçün ventilyatordan istifadə edirlər. Buna da kuller deyirlər digər adı. Və bu da monitorun, kompüterin əsas qurğuları. Monitor, sican, yəni mouse deyirik, monitor ekrandır. Sican, burada olan qurğumuzdur. Bax, bu qurğumuzdur. Klaviatura isə klavişlərdən və ya düymələrdən ibarət olan deməli hissədir. Baxın, mən sizə notebook üzərində bunu göstərə bilərəm. Təbii ki, notebookun klaviaturası üstündə olur. Bu hissədə diqqətlə baxsanız, baxın, notebookun klaviaturası öz üzərində olur. Amma fərdi kompüterlərdə sistem bloku ayrı olur, klaviatura ayrı olur, sistem ayrı olur. Oldu. Və keçirik, deməli, digər hissəyə. Prosesor nədir soruşsalar? İnformasiyaları emal edən qurğudur. Oldu. Sistem blokunun daxilində yerləşir. Gəldik yaddaş qurğularına. Biz qeyd elədik ki, məlumatlar yaddaşda saxlanılır. Necə ki, insanın yaddaşı var, deyirik ki, yadında saxla bunu. Yadımda qalmadı müəllim. Belə deyirik, düzdür, öyrənmədiyimiz dərsi. Deyirik, müəllim, ya oxumuşam, amma yadımda qalmayıb. Düzdürmü? Belə deyirik çox vaxt. Amma kompüter belə deyil. Kompüterə yaddaşına yazanda orada məlumat silinmir. O hər zaman orada qalır. Amma yaddaşın da bir neçə növü var. Yaddaş qurğuları da bir neçə yerə bölünür. Gəlin, baxaq. Birinci gəlir RAM. RAM nədir? RAM tənbəl tələbədir. Ancaq dərsdə olanda yadında saxlayır. Bunu belə deyəcəm. RAM nədir? Tənbəl tələbə, tənbəl şagirddir. Ancaq dərsdə olanda informasiyanı yadda saxlayır. Yəni, bunu kompüterə köçürsək, kompüter işləyəndə ancaq RAM öz yadında saxlayır məlumatları. O ki, kompüteri söndürdük, tənbəl tələbə evə getdi, yadından çıxır. RAM deyilə. Kompüteri söndürdük, RAM-da nə ki məlumat var? Hamısı silindi, getdi. Siz kompüterlə çoxlu işləyəcəksiniz gələcəkdə, başınıza çox güman ki, belə bir hadisə gəlmiş olacaq. İşləyirsiniz böyük həcmdə, amma mən necə işləmirəm bayaqdan? Birdən işıqlar keçdi, kompüter də keçdi. Və kompüteri təzdən yandıranda biz görəcəyik ki, heç bir məlumatımız qalmayıb. 2 saat işləyirik, amma məlumatlar silinib. Niyə görə? Çünki o RAM-dadır.
RAM nə edir? Aktiv proqramları özündə saxlayır. Bunun tərifini də versək, kompüterə daxil edilən və emal olunan verilənlər bu yaddaşda saxlanılır. Yəni, bax, hazırda daxil edirəm, həm də mən bunu emal eləmiş sayıram məlumatları. Hazırda bu RAM-da saxlanılır. Mən işığı keçirsəm, monitor da sönsə, yəni kompüter sönsə, artıq məlumatlar silinmiş olacaq. Bəs deyəsiniz, müəllim, mən bunu istəyirəm ki, yaddaşa verin, ondan sonra keçirim. Neyəcəksiniz? Siz bunu yadda saxlayasınız, artıq RAM-a yox, xarici yaddaş qurğularına köçəcək. Deməli, RAM nə oldu? Operativ yaddaş. Emal verilənlərin deməli, daxil edilməsi üçün daxil edilən məlumatları və emal olunan verilənləri özündə saxlayan yaddaş qurğusu RAM. Bunun adı FDD-dir və ya buna deyirlər yumuşaq disk, disket. Bu 10-15 il əvvəl istifadə olunur. İndi istifadə olunmur. Həcmi də azdır. 1,44 MB. Bu hissədə yazmışam. Yaddaş tutumu 1,44 MB. İndi biz mahnılara qulaq asırıq, düzdürmü? Videolara baxırıq. Bir mahnının həcmi hardasa 3 dəqiqəlik, 3 dəqiqə 20 saniyəlik bir mahnının həcmi. Hətta bu 4 MB olur. 4-3 MB olur. Demək ki, biz bu disketə, yumuşaq diskə, biz bir mahnı belə yaza bilmərik. Ona görə indi istifadə olunmur. Axı, indi məlumatlar bundan qat-qat çoxdur. Biz bu qurğuya heç bir dənə mahnı yaza bilmirik. Ona görə bunun gündəlik istifadəsi hazırda yoxdur. 10-15 il əvvəl istifadə olunurdu. Bu deməli oldu disket, yumuşaq disk. Bir növbətisi hard diskdir. Hard diskimiz burada olmalı idi, amma mən görmürəm, eybi yox. Növbəti dərsləri birində göstərərəm sizə. Buna deyirlər sərt disk. Baxın, burada da yazmışam, sərt disk. İngiliscədən də hard disk, hard disk, HDD və ya Winchester də deyirlər. Hamısı eyni qurğunu ifadə edir. Sərt disk və yaxud hard disk və yaxud sərt magnet disk, hamısı eynidir. Əsas yaddaş, əsas yadda saxlama qurğusudur. Əsas nə deməkdir mənim? Məsələn, mən kompüterdə, bax, bu təqdimatı hazırlamışam, mahnı saxlamaq istəyirəm. İstəyirəm ki, işıq kesəndə məlumatlarım silinməsin. Ona görə nə edirəm? Hard diskdən istifadə edirəm. Kompüter sönülüdür. Baxın, elə kompüterimi göstərəcəm sizə. Bax, bu hissədə mənim kompüterim sönülüdür, düzdür, amma içərisində məlumatlar saxlanılıb. Məlumatlar harada saxlanılıb? Təbii ki, bu RAM-da saxlanıla bilməz, çünki biz RAM-a dedik ki, tənbəldir. Ancaq işləyəndən sönənə qədər aktiv olur. Amma hazırda sönülüdü axı məndə. Deyirsiniz ki, müəllim, bu mənim sürəsində çoxlu şəkillərim var, musiqilərim var. Harada saxlanılır bu? Sərt diskdə. Bunun müasir forması da var, SSD. Amma proqramda 6-cı sinifdə hard disk veriblər, eybi yox. Siz də bunu öyrənməlisiniz. Harda saxlandı məlumat sönülü vəziyyətdə olanda hard diskdə. Ona görə deyirik ki, əsas yadda saxlama qurğusu sayılır. Yəni, sönülü olanda bütün məlumatlar bunda sayılır. Tərif kimi versək, biz belə deyirik. İnformasiyaları uzun müddət yadda saxlamaq üçün istifadə olunan qurğu. İnformasiyaları uzun müddət. Mən kompüteri keçirmişəm, istəyirəm 2 il sonra açıram. Baxıram ki, həmin məlumatlar yenidən kompüterimdə var. Nə edim? Uzun müddət yadda saxladım. Bir də optik disklər. Optik disklərin bəzilərini siz görmüşsünüz. Bunlara aiddir CD-ROM, CD-R, CD-RW və DVD. Bunların bir-birindən fərqi var. Nə deməkdir? CD-ROM-a biz bir məlumat yaza bilmirik. Onu xüsusi proqramçılar yazır. Məsələn, biz bir oyunun diskin alırıq. Həmin oyunun diskini nə edirik? Kompüterə daxil edirik və oyunu kompüterimizə köçürürük, düzdür? Həmin diskə biz nə məlumat yaza bilərik, nə əlavə bir mahnı yaza bilərik, düzdürmü? Buna heç nə biz özümüz yaza bilmərik. Ancaq xüsusi proqramçılar və həmin tutaq ki, oyunu təşkil edən bir şirkət var, yaradan şirkət var. O yaza bilər. Biz də həmin diskə alıb kompüterə daxil edirik, oyunu yükləyirik kompüterə. CD-R nədir? Buna biz məlumat yaza bilərik, amma bir dəfə. Yalnız bir şans verir bizə. Bir dəfə məlumat yazdıq CD-R-ə. Ondan sonra heç nə yaza bilmirik. Ancaq bir dəfə yazmaq imkanımız var. CD-RW. Bu isə məlumatları bir neçə dəfə yazıb silə bilərik. Deməli, nə oldu? CD-ROM-a biz yazmırıq. Şirkətlər yazır, proqramçılar. CD-R-ə biz bir dəfə məlumat yaza bilərik. Yalnız bir dəfə. CD-RW-ə həm yaza bilərik dəfələrlə, həm də silə bilərik. DVD də eynən CD kimidir. Deyəcəksiniz, bəs müəllim, nə fərq var? Biri CD-dir, biri DVD-dir. CD-nin həcmi əsasən, deməli, keçin növbəti slayda, eyb yox, dəyişim. CD-nin həcmi əsasən 700 MB, qələmimiz yazmır. CD-nin həcmi əsasən 700 MB olur,
Amma DVD-nin həcmi artıq gigabaytlı olur. Ölçü vahidlərinə dair videomuz olacaq, narahat olmayın. Deməli, CD-nin həcmi oldu 700-800 arasında dəyişir, megabayt. DVD-nin həcmi 4.7 GB-dan çox olur. Ölçü vahidlərinə aid videomuz gələcək, heç narahat olmayın. Sadəcə siz yadda saxlayın ki, gigabayt megabayt-dan böyükdür. Oldu. Yəni 4.7 GB, 800 MB və 700 MB-dan böyükdür. Ona görə fərq həcmlərində oldu. Birinin həcmi 800 maksimum, birinin həcmi isə 4.7 GB və ondan yuxarı olur. Bax, bu da bizim ilkin başlığımız, yəni kompüter necə işləyir, nələrdən ibarətdir. Yadımıza salırıq və bundan da yekunlaşdırırıq. Kompüter giriş qurğularından, prosesordan, göstərdim balaca, bayaqları balaca göstərdim üzərində sarı deməli, oyuqlar olan. Ondan sonra yaddaş qurğularından, bir də çıxış qurğularından ibarətdir. Oldu. Giriş qurğularını yadımıza salırıq. Orada joystick var idi, oynayırıq. Klaviatura var idi, mouse var idi. Ondan sonra yaddaş qurğuları, bax bunlar oldu. Operativ yaddaş, RAM, tənbəl tərəbə. Ancaq dərsdə olanda, yəni ancaq kompüteri işləyəndə məlumat saxlayır. Disket, yumuşaq disk əvvəllər istifadə olunurdu. 10-15 il əvvəl, həcmi 1,44 MB. Sərt disk, kompüter sistemli olarkən məlumatlar orada saxlanılır. Optik disklər də, tutaq ki, oyun diskləri buna deyə bilərik və ya mahnı yazmaq istəyiriksə, bu disklərdən istifadə edə bilərik. Bu da ilkin dərsimizin ümumi izahı. Və sizdən ümid edirəm ki, videoya diqqətlə baxdınız, izlədiniz. Bugünlük dərsimizdən bu qədər. Bir növbəti videomuzda biz ikinci mövzumuzu keçəcəyik və təbii ki, sizlərdən gələn şərhləri də mən oxuyacağım. Sağ olun, bir növbəti videoda görüşənədək.